Hə. Nə yeni üzvdir Qazaqanovlu. Artıq 4 ildir ki, e, Mübariz İbrahimov onların məntəqədə zəhmətinin sədriyə. Bu cəmiyyət 4 il əvvəl fəaliyyətə başlayıb. Yəni e, fəaliyyətə başladığı gündən bu günə kimi bizim işimiz nə oldu? E, Mübariz İbrahimov haqqında kərləqatlar. Təkcə Mirzə İbrahimov adında yox, təhrid haqqında, başqa şəhidlərimiz haqqında e, təbliğatlarımız məqsədimiz də olub ki, biz şəhidlərimizi, milli qəhrəmanlarımızı e, yenə yəni xaldatmamırıq. Bu xaldımız tanıсын bu qəhrəmanlarımızı və şəhidlərimizi. Məsələn, bu yaxın günlərdə şəhidlər xiyabanına getmişdik. 4 nəfər milli qəhrəmanımızı e, yəni üstündə orada biz çəkmiş aparırdıq. Mən hələ o milli qəhrəmanları indiyə kimi tanımamışdım. Orda müəlləflər, bax, millilər hamısı da yanaşıb bir e, şəhidlər qalanına. Ona görə belə bir həmişə axtarışda olmalı və bu milli qəhrəmanlarımızı, şəhidlərimizi bütün xalqımıza tanıtmalıyıq. Məsələn ee bu feğrananda 70lik kürdəmiri. Həmsəndə yəni çəkilişləri, diskləri məndədir. Getdik, burdan gedəndə özümüzlə fəxri pərmanlar aparmışdıq. 5 dənə şəhid şəhidimizin burada valideynlərinə biz fəxri pərman verdik. Orda civa hakimiyyətindən iştirak edənlər o oldu, məlumdur bizisiz onlar orada e, valideynlər, şəhidləri, valideynlər orada iştirak edib. Onlara biz bu fəxri fərmanı təqdim edəndə elə onlar sevindilər ki, gördüm ki, gözləri yaşanır, yaşarır. E, Gəlinlər ki, mən onlara təqdim edəndə biz e, fəxri fərmanlarımızı e, deyirəm, niyə belə gözləriz yaşarır? Nə o? Fəxri fərmandır. E, bizim borcumuzdur, borcumuzu yerinə yetiririk. Deyir, "Yox, indi də yəni sülissəliyi ki dövlətin yəni nəzarəti bizim üstümüzdədir. E, dövlətin dövləti bizim üstümüzdədir. Yəni e, bizi e, şəhidlərimizi dövlət tərəfindən hürmətləndirilirlər. Yəni mən istəyirəm ki e, bundan sonra ümmetlə həmişə həmişə bizim şəhidlərimiz yad edilsin ölmə tələbindən, biz tələb edən, ölmə tələbimizlə qormalıdır bu və bunu e, yəni o şəhidlər heç vaxt bizdə, heç kimin yadından çıxmamalıdır. Həmişə onlar bizim qəlbimizdə, ürəyimizdə olmalıdır. Yəni e, şəhidlər ölmür. Şəhidlər yeridir. Yəni həmişə diri, diri, diri qalırlar. Diri olanlar cihətlər ölməzdir. Buna görə mən ilə xalqımıza müraciət edirəm və deyirəm ki, yəni həmişə bu oğurları anlama e, e, anım günlərində onları heç vaxt yaddımızdan çıxartmaya biləcəyimiz yoxdur. Gedib vaxt-vaxtında onların valideynlə nə danışmaq, onlar xiyabanda onları, onları e, yəni yad etmək lazımdır və bu bizim borcumuzdur. İndi bir söz yox. Biz buradan gedirik şəhid ailələrinə, anam hünlərində buradan gedəndə biz hələ boş gelməyirik. Məsələn, acardığımız eee imkanımız dairəsində onlara yardım aparırıq. İndi bu prinsipində biz dövlətimizi də başa düşürük. Başa düşürük ki, hamısına E, cəmlilik göstərə bilmirlər. Dövlətimizdən də mən ricam xahişimdir ki, şəhidlər heç vaxt yaddan çıxmasın. Dövlətimizin həmişə diqqət mərkəzində olsun. Bax, bizim e, vətəndaşlıqlar cəmiyyətinin, cəmiyyətinin fəaliyyəti ax qurma məhdədir. Bu yoldu bizmuşu belə də axıra kimi gələcək. İndi mən sizə qeyd edirəm, bizdən cəmiyyətdən mavin, realojişdədir mavi bizim Məhəmməd. Məhəmməd. Məhəmməd bu indi el təhdid fəaliyyətində, öz işi barəsində danışın. Bunu dinləməyə Biz Mübariz İbrahimov İbrahim və Təhəntərlər cəmiyyəti olaraq borcumuzdur ki, nəyin Mübariz İbrahimovun xəttin bütün şəhidlərimizi təbrik edək. Onları tanıdaq, gələcək nəslər, gənc nəslə, gənc nəslə, gələcək uşaqlarımıza biz tanıdaq. Bizim məqsədimiz tədbirlər keçirmək, şəhid ailələrinə yardım etmək böyük bir fəaliyyətimiz olur. Hara biz e, bu yaxınlarda bir film də çəkmişdik. Qara Qabağ həqiqətlərinin inşallahın gözüylə. Onu da məktəblərdə 20 nömrəli, 286 nömrəli məktəbdə, e, Xarici dillər universitetində biz onu təqdimatın keçirdil və böyük e, gözəl bir, böyük bir təqdimat oldu. Hə, bu cinə filimlərimiz, bu çıxıçı hal-hazırda kitabımız çıxır, məsəl müvazi İbrahimov adına. Sonra bizim Vətənpərvərlər jurnalımız, Vətənpərvərlər qəzetimiz və eyni zamanda vetentivi.az saytımız fəaliyyət göstərir. Yəni biz dururuq. Bizim məqsədimiz vətəni təbliğ etmək, şəhidlərimizi tanıtmaq. Bir vətənpərvər qadın olaraq mən çox istəyərdim, məsələn tez-tez şəhidlərin dəvanə gedib uşaqları aparmaq, tədbirlər keçirmək, rayonlara gedib, rayonlarda tədbirlər keçirmək. Bütün hər bir yerdə biz Azərbaycanı təndə, Azərbaycanın təanda, Azərbaycanın şəhərlərində təanda. Və axırda sonda mübariz İbrahimov haqqında təbriklərimizi demək istəyirəm ki, mədlik, cəsarətlik göstərən, digilik göstərən mübariz İbrahimov təkcə Azərbaycan əskerni qəhrəmanlıq təmsilçisidir və onun simasında bütün qəhrəmanları tanıtmaq bizim borcumuzdur. Bilə bunu deyə dedim ki, e, indiki bu gənc nəsilçi var. Buxt e, biz vətəntərbiyyət cəmiyyəti olaraq bu gənc nəsilin nəslində biz aşla aşlayırıq və aşlamaq istəyirik ki, bu bunlar da və vətənpərləyi ruhunda E, yaşa dolsunlar, çalışsınlar. Həmin qülləlidir ki, bu ölkənin vətəndaşıdısan, onlar vətəntərlər olur. Lövmətli bizim eee komandoşu cənab İlham Əliyev. Nə vaxtbəsə biz yaşımızdan məsul olaraq vətənimiz yolunda dövlətimiz yolunda vətəçiliyimiz yolunda hər vaxt hər zaman müharibəyə e, getməyə hazırdır. Buna gənclər digərək bu ölkədə bu je şey, yığın yəni, hazıraşar. Həmişə hazır olmalıdır. Vaxtları aşmamaq lazımdır gənclərimizə. Çox sağ olun.